Herkese selamlar. Bu dersimizdə Pythonda obyekt yönlü proqramlaşdırmada dəyişənlər, onların taypları və sahələri haqqında danışacağıq. Obyekt yönlü proqramlaşdırmanın prinsiplərində dəyişənlərin, hansı ki variable dediyimiz məlumatların skopu, yəni sahəsi çox önəmlidir. Yəni sahə, skop bir dəyişənin ya da atributun hansı hissələrdə əlçatan olduğunu müəyyən edir. Yəni biz hansı hissədə hansı dəyişəni istifadə etməliyik, bir növ onu təyin edirik. Pythonda dəyişənlərin müxtəlif növləri var və hər biri fərqli sahələrə istinad edir, onlara sahib olur. 4 əsas növ var. Instance variables, hansı ki obyekt dəyişənləri. İkinci class variables, sinif dəyişənləri. Üçüncü local variables və ən sonda dördüncü global variables, yəni qlobal dəyişənlər. Hər biri haqqında detallı danışaq. İlk öncə instance variables, hansı ki obyekt dəyişənlərindən başlayaq. Instance dəyişənləri hər bir obyektin özünə məxsus olan dəyişənlərdir. Yəni biz bir class yaradırıq, insan deyək və init metodunu istifadə edərək ona dəyişənlər mənimsədirik. Məsələn, dev init deyək, save və daha sonra ad və yaş olsun. Burada mən dəyişənlərimi yaradıram. Deyirəm ki, self ad bərabərdir adam, save yaş bərabərdir yaş. Burada gördüyünüz kimi bizim iki dəyişənimiz var və onlar obyektin daxilindədir. Yəni klassımızın daxilindədir. Biz obyekt yaradanda avtomatik bu dəyişənlər obyektə aid olur. Bunlar instance variables gedir. Init metodundan istifadə edərək yalnız bu obyektdə işləyərkən istifadə olunur. Instance variables, yəni obyekt dəyişənləri, obyektin hər bir nümunəsinə aid olan dəyişənlərdir. Yalnız obyektin içində istifadə olunur və obyekt yaradılarkən təyin edilir. Məsələn, mən artıq klassımı yaratdım və daha sonra iki obyekt yaradıram. Məsələn, insan 1 deyək, bərabərdir. Klassımın adını yazıram və daha sonra içinə adla yaşımı daxil edirəm. Və mən artıq burada insan klassından istifadə edərək iki obyekt yaratdım. Və mən insan 1 ad desəm, mənə Əhmədi qaytardı. Mənim burada istifadə etdiyim dəyişən artıq instance variable-dur. Yəni obyekt dəyişənlərini bu formada istifadə etmək olur. Məsələn, mən insan 2 yaş desəm, mənə 23 qaytaracaq. Burada yaratdığımız klassın daxilində ad və yaş yalnız obyekt yaradarkən təyin olunur və hər obyekt üçün fərqli dəyərlər ala bilir. Yəni burada gördüyünüz kimi bizim iki obyektimiz var və bu obyektlər müxtəlif obyekt dəyişənlərinə malikdirlər. Yəni hər ikisinin dəyəri fərqlidir bir-birindən. Digər bir növümüz class variable, sinif dəyişənləridir. Bunlar artıq sinifə məxsus olan və sinifin bütün obyektləri tərəfindən istifadə olunan dəyişənlərdir. Bu dəyişənlər sinifin özü üçün ümumi məlumatı saxlayır. Məsələn, biz burada class yaradarkən bu dəyişənlərimiz obyekt yaradarkən daxil etdiyimiz məlumata görə dəyişir və hər obyektdə fərqli olur.
Amma klass dəyişənlərimiz isə sırf klassa xasdır və o bütün obyektlər üçün eyni ortaq olur. Bir nümunə üzərindən gedək. Yenidən klass yaradaq. Bu zaman people deyib və mən burada yeni bir dəyişən yaratmaq istəyirəm. İnsanların sayını bir növ qaytarmaq istəyirəm. Bu zaman say deyirəm və onu sıfıra bərabər eləyirəm. Burada artıq mən klassımın daxilində bir dəyişən yaratdım və onu e, bir dəyər mənimsədərək tanıtdım. Daha sonra normal qaydada init funksiyasını yaradırıq. Və bizim burada yaratdığımız ad instance dəyişəndir. Və mən daha sonra deyirəm ki, say, hansı ki yuxarıda yaratdığımız dəyişən, onu hər dəfəsində bir vahid artır. Yəni, hər obyekt yaratdıqca məndə say dəyişənini dəyişməyini istəyirəm. Yəni, mən 2 obyekt yaratmışamsa, artıq onun dəyəri 2 olur. Burada say class variable'dır, yəni sinif dəyişənidir. Bu sinifə xasdır. Amma burada init'in daxilində yaratdığımız dəyişən isə instance variable gedir, hansı ki sırf obyektə aiddir. Yəni bir növ belə izah edeyim ki, burada yaratdığımız dəyişəndə biz obyektdə istifadə edə bilərik, bu formada onu çağıra bilərik. Amma bu obyektə bağlı deyil. Yəni istəyirsiniz 10 dənə obyekt yaradın, 100 dənə obyekt yaradın, fərqi yoxdur. Yəni say onlara xas deyil, onların hamısında var. Yəni ümumi olaraq hamısına aiddir. Bu zaman bu sinif dəyişəni class variable adlanır. Və biz bunu run edək. Class yaratmaq istəyirəm. P1 deyək, bərabərdir. Klassımın adı və daha sonra bir dənə ad qoymuşam deyə. Məsələn, A deyək. Daha sonra P2 yaradıram. Eyni qaydada run etdim. Və bu zaman mən sayı görmək istəyirəm. Onun üçün isə klassımın adını yazıram. Çünki o klassıma aid dəyişəndir və adını qeyd edirəm. Gördüyünüz kimi 2-ni qaytardı. Mən artıq burada bir klass obyekti daha yaratsam, gördüyünüz kimi 3 oldu. Hər dəfəsində yeni obyekt yaratdıqca bu bir vahid artır və bizə sayı göstərir. Burada say sinifin hər bir obyektində bərabər olan class, yəni sinif dəyişənidir. Hamısında eyni nəticəni göstərir, fərqi yoxdur. Digər bir haqqında danışacağımız dəyişən növü lokal, hansı ki yerli dəyişənlərdir. Lokal dəyişənlər yalnız funksiyanın daxilində mövcuddur. Funksiya başladıqda yaradılır və funksiyanın sonunda da silinir. Bu dəyişənlər yalnız funksiyanın içində istifadə edilə bilər. Bunun üzərindən gedək. Bizim bir klassımız olsun. Və biz burada yaş deyil də doğum tarixi alaq. Müştərinin, yəni daha doğrusu insanın yaşını hesablayaq. Bunun üçün bir funksiya yaratmalıyıq. Def yaş hesabla.
deyək. Burada yenidən funksiyanın özünü və daha sonra bizim hazırki ilimizi bir növ göndəririk. Yəni bu dəyişə bilər. Və daha sonra yaşımızı hesablayırıq. Hə, sel doğum tarixi deyək. Və yaşımızı hesabladıq. Sonda da funksiyaya deyirik ki, bizə yaşı qaytar. Və bu formada biz yaşımızı hesablayırıq. Bəs lokal dəyişən necə istifadə olunur? Mən burada ili daxil etməyə də bilərəm. Məsələn, ili burada silirəm. Burada dəyişən yaradıram ki, mənim ilim 2025-dir. Mən sırf 2025 üzrə baxıram. Bu zaman, yəni onu hər dəfə userdən istəmək çox mənasız olar. Onu lokal dəyişən kimi funksiyanın daxilində yaradırıq. Və funksiya hər dəfəsində işə düşdükdə onu özü avtomatik istifadə edir. Run etdim və yeni bir obyekt yaradaq. Ad demişdik. Və daha sonra doğum tarixini girək. 1995 deyək. Və bu formada mən obyektimi yaratdım. İndi isə mən obyektimin yaşını tapmaq istəyirəm. Bu zaman sadəcə funksiyanı çağırmağım kifayətdir. Hansı ki, o bir yaş hesabla deyirəm. Və mənə 30-u qaytardı. Həqiqətən də 2025-dən 1995-ə çıxanda 30 eləyir. Burada il deyə yaratdığımız 2025 lokal variable'dır. Yəni yalnız yaratdığımız yaş hesabla metodunun daxilində istifadə edilə bilir. Funksiya bitdikdən sonra həmin dəyişən silinir və digər funksiyalarda istifadə oluna bilmir. Digər bir haqqında danışmaq istədiyimiz sonuncu dəyişən növü qlobal dəyişənlərdir. Qlobal dəyişənlər proqramın hər yerindən istifadə edilə bilən dəyişənlərdir. Bu dəyişənlər modul səviyyəsində təyin olunur və siniflərdən asılı olmayaraq hər yerdən istifadə oluna bilər. Lakin sinif daxilində qlobal dəyişənlərə daxil olmaq adətən yəni praktik hesab edilmir. Çünki çox qarışıq ola bilir. Məsələn, biz burada say hesablayırdıq. Belə deyil. Mən burada class dəyişənim idi. Amma mən onu qlobal dəyişən kimi də eləyə bilərəm. Say dəyişənimi kənara götürürəm və klassımdan ilk öncə onu tanıdıram. Say bərabərdir 0 deyək. Sadəcə mən burada istifadə etdikdə onun qlobal olduğunu qeyd etməliyim. Yəni burada artıq deyirəm ki, bunu silim. Burada artıq deyirəm ki, yəni çünki siz funksiyanın daxilində də say yarada bilərsiniz. Yəni təbii ki, burada da say yaradıb eyni qaydada istifadə edə bilərsiniz. Çünki o artıq sinifin daxilindədir. Amma burada global keyword'ünü istifadə edirsiniz. Python'a bir növ deyirsiniz ki, mənim burada istifadə etdiyim dəyişən sənin tanıdığın, daha əvvəl elan olunmuş qlobal dəyişən olan say dəyişənidir. Yəni mən onu istifadə etmək istəyirəm. Və bunu run edirəm.
Obyekt yaradıram. O2 deyək. People. Daha sonra iki obyekti yaradaq və run edirəm. İndi isə mən bir növ sayı görmək istəyirəm və mən bu obyektlərin qlobal dəyişəni necə dəyişdirdiyini görmək istəyirəm. Məsələn, O3 deyirəm ki, say hesabla, hansı ki metodumun adını yazıram. Heç bir parametr qəbul etmir. Hə, bu artıq bir növ sayımızı bir vahid artırır və mən say desəm 1 görərəm. Hansı ki 0 idi, 1 oldu. Və yenidən o 3 say hesabla desəm, artıq burada mən bir növ metodumu çağırıram və onu işə salıram. O da işlədiyi üçün say dəyişənini çağırır, qlobal dəyişəni və onu hər dəfəsində update edir. Və mən bunu run etdikdə avtomatik bu 2 olacaq. Say qlobal dəyişəndir və proqramın hər yerində istifadə oluna bilir. Bizim yazdığımız say hesabla metodu qlobal açar sözü ilə toplam olan sayımızı dəyişir və sayın hər sinifdə istifadə olunduğunu göstərir. Ümumi bir xülasə etsək, instance variable obyektin daxilində təyin olunur və həmin obyektdə işlərkən istifadə edilir. Class dəyişənlər, sinifə aid olan dəyişənlər, sinifin bütün obyektləri tərəfindən paylaşılan dəyişənlərdir. Lokal dəyişənlər funksiyaların daxilində təyin olunan və yalnız həmin funksiyanın daxilində istifadə edilə bilən dəyişənlərdir. Son olaraq qlobal dəyişənlər modul səviyyəsinə təyin edilən və hər yerdə istifadə edilə bilən dəyişənlərdir. Burada sizə lazım olan кейslərdən asılı olaraq düzgün istifadə ilə siz bu dəyişənlərdən istifadə edə bilərsiniz.